sevgili gözlerde vatanlarından. Edalet Şükürov, Seyide Hanım Sultan ve 13 kat dünya şampiyonu Eduard Memmedov dostlar. Eduard Memmedov, Eduard. Dostlar, Edalet, bakmışsınız mı bizim programımıza? Edalet kardeş, bakmışsınız bizim programımıza, öyle değil mi? Evet, bakmışım. Seyide Sultan iştirak edip ve Eduard da iştirak edip, siz ilk defa iştirak edeceksiniz. Ben ilk dostum. Defa ama benim dostlarım artık... Üç nefer. Siz niye üç nefersiniz dostum? Biz üç nefer, ona göre ki biz... Biz beleyiz. Ne dolaşırsa. Bir tane öyle edik. Aa. İki nefere besti. İki nefere evez edildi. Bir Seyidi Sultan elçine besti. Azerle de hakkı sabı özünü aparacaksın. Azerle de hakkı sabı özünü aparacaksın. Sualımız beledir. En meşhur sakallılar. Geciktin. Ha! Geciktin. En meşhur sakallı. Kimleri tanıyırız? Uzun sakallı, en meşhur sakallı. Şahta baba. Kim? Şahta baba. Şahta baba. Şalır. Kış aydır. Yo, yeni yıl gelir. Şahta baba nece çağırırlar? Şahta baba, şahta can. Hardasan bu vakta can. Şahta baba, şahta. Var mı böyle cevap? Şahta baba. Kim? En meşhur sakalı Molla olur da. Molla baba. Molla? Molla, böyle cevap var mı dostlar yoksa yok mu? Düeller beni. Biz komünizmde yaşamışız. Adalet. Komünizmde yaşamışız biz. Karl Marx. Ay, dostum sonra. Friedrich Engels. Buyur. Azer, sıra geldi size dostum. Dostlar, Karl Marx, böyle cevap var mı yoksa yok mu? Bodrum'a da gittik beraber. İstanbul'da da yaşadık. Sorun şehirlerde değildi. Biz tamam Elini. Eduard, sıra geldi size dostum. Seyde, sen danışma. Eduard, kim olabilir? Hara gidirse, en son harda olmuşsun dostum? Kösa olabilir. En son harda olmuşsun? Hangi ülkede yarışta olmuşsun? Akırıncı yarışta... O kadar yarışlara gitmişim de yaptım. Oradan yaptın. En son. En son. Mingeçevir'de olmuşsun. Yok. İtalya'dan. İtalya'da. Dostum, bu kadar gidip gelirsen. Bir defa de Eduard olsun, bir tane balaca hediye getirmemişsin hemen. Boştu. Lazımdı. Ben diyenden sonra ne yenirim seni getirirsen? Ben dememiştim ki ne istiyorum. Ben şimdi gelende parfüm getirersen. Yaxşı dostum, parfüm getirersen. Ne? Hansı cevabı kabul edeyim? Kösa. Kösa. Beş ne? Kösa. Böyle cevap var mı yoksa yok mu? Kösa. İkinci yanlış cevap. Tamam, eli bir elçinle. Elçin. Sen de harcı ülkelere gelirsen de dostum yok. Elbette. De görüm, en meşhur sakallı kim olabilir? Edalet deyir ki nöbeti defa geçsem harcı ülkelere hem seni özümle yaparacağım. Ama bir şartla. Ben tek gelmirem. Dostlarımı da beni yaparsan. İşte Kuba'ya. Kuba'ya gene Fidel Castro. Çünkü var an dostu. Fidel bir yerde Castro. Dövüşübler vaktinde. Olabilir dostlar. Fidel Castro. Böyle cevap Castro. Var mı yoksa yok mu? Filmlerinde nağıl kahramanlarından birinin adıdır. Kim olabilir? Karabas Barabas. Kim? Karabas Barabas. Karabas Barabas. O nereden aklımıza geldi? Bu Buratina'da var da. Buratina. Karabas Barabas. Böyle cevap var mı dostlar yoksa yok mu? Dostlar, Şahta Baba, Fidel Castro, Karabas Barabas, Bin Laden ve Karl Marx dostlar. Hallarımız beledir dostlar. Siyah Family 12, Sirius 88. Ooo, Edalet. Bravo dostlar. Seyide Sultan. Ayağını anlayın, istemirem el. Ah, ben aşık olmamış, yediren beni. İndi oğlanlara, hiç inan yoktu. Çünkü kalplerinde hiç iman yoktu. Yeah, Seyide Sultan. Reklamlar. Dostlar, bizden ayrılmayın, reklamlar. Edalet Şükürov ve Azer. Ben. Eller zahmet olmasa düğmeye. İkinci turun sağlığı. O ne edip ki onu bağışlamak olmur. Ay, geciktin.
Bak gecikdin. Bak onu gecikdin. Mesela indi budur ki bura nə deyək? Bura? Sizin işdə demə. Sıranı verə Eduarda, Eduard için. Eduard nə ola bilər məsələ? Nə ola bilər? Mənə elə gəlir ki uduzmağa. Uduzmaq. Bəli. Uduzmaq. Adam var özünü özünə bağışlamır. Onu özünə bağışlamır da uduzur. Dostlar gəlin baxaq görək. Belə cavab varmı yoxsa yoxmu? Belə cavab yoxdur dostum. Fikirləşirik dostlar, fikirləşirik. Sıra gəldi Azərə, Azər. Valla bayaqdan fikirləşirəm. Aha. Söhbəti. Nə? Qız söhbəti. Sevgili kız söhbətindən gelir də burada. Ha, dedi də, kız söhbət. Yani sevgilini elinden almağı bağışlamak. Sevgilini elinden almak. Dostlar baxa göre böyle cevap var mı yoksa yok mu? Sevgilimi elimden alıp. Onu bağışlamaq olmur. Xəyanət edib, ağır cinayət törədib, sevgilimi əlimdən alıb, yalan. Bəli, bəli, ədalətsiz cavab verməlisiniz dostum. Ramiz Novruza görə cavan qalmağın sirləri nədir dostlar? Nə edəməlisən ki, cavan qalmalısan? Nə edəməlisən? Əlbəttə ki, şən əhval ruhiyyə. Gülmək. Yəni, nikbil olmaq. Gülmək. Dostlar, nikbil olmaq. Dostlar, hər zaman gəlin, baxa görək. Dostlar, belə cavab var mı, yoxsa yox mu? Nikbil olmaq, dostlar. Deyib, gülmək, şən olmaq hər zaman. Davam edirik, Səidə Sultan, sıra sizdədir. Mənə elə gəlir ki, cavan qalmaq üçün... Eyni zamanda sənin dostunun atasıdır, elə deyilmi? Sən bilməlisən bunu. Cavidanın atasıdır. Aa, doğrudan elə. Mən o kişini çox istəyirəm. Bəs nə? O kişini çox istəyirsən, bilmirsən. Mənə elə gəlir idman olar. İdman, ay, kim sevirsə idmanı, bir, iki, bizimki, üç, dört, qapını döy, beş, altı, daş, altı, dostlar. Gəlin, baxaq görə idmanla məşğul olmaq. Belə cavab var mı, yoxsa yox mu? Bu gözlər gözlərə toxulsun gərək, çünki o gözlərdə əzgin asılı. Əllər əlimə toxulsun gərək, çünki... Hə, başqa, Eduard, nə ola bilər? Nə deməlisən ki, cavan qalmalısan? Sən idmanla məşğul olursan, ona görə cavan qalmışsan. Elə bil 15 yaşın var sənin, heç deməzsən ki. Gülmək, danışmaq. O var da, dostum, o çıxdı da, nikbin olmaq, onu bildik. Sonra sənin işin, idmanla məşğul olmaq, onu bildik. Sonra nə olmalıdır? Neyini mi lazımdır, dostum? Yəni, mən yaxşı bilmərəm, parfum neysə belə... Özümə qulluq eləmək. Özümə qulluq eləmək, bəs nə dostlar, özünə qulluq eləmək? Yəni, hər yəni, bu işlərlə məşğul olmalı, özünə qulluq eləmək, makyaj, filan beşməkən. Gəlin dostlar, bəxər, belə cavab var mı, yoxsa yox mu? Özünə qulluq etmək. Qüeng, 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 belə cavab yoxdur dostlar, belə cavab yoxdur. Hay Allah, mən əsəbləşirəm, ağa, mən əsəbləşirəm. Azər, mən əsəbləşirəm. De görüm dostum, bu... Ədalət Şükürov idi dostlar bizimlə bərabər. Hə, gəldi. Öncə Zülfiyə xanım, sonsuz təşəkkürlərimi bilirəm. Bizim hər gün proqramımızda elə tatlılar gəlir, şirniyyatlar. Həmin şirniyyatları kim əldə eləmək istəyirsə, Progress Supermarketin şirniyyat şöbəsindən telefon nömrəsi 440-3-16 Elşən Məllibə sonsuz təşəkkürlərimiz. Kim deyər dostlar? Bugün tap dostumun qalibi kimdir? Elçingilin komandası, Ədalət Şükürovun komandası. Gəlin, baxaq. Dostlar, ən gözəl an. Gözlər Samsung monitoruna. Bugün Tap Dostum komandasının qalibi, Tap Dostum proqramı qalibi, Siyah Family. Təşəkkürlər dostlar, bravo, qalın olsun sizə. Əbi, Rədivalkada söhbət eləyərik. Eduard, nə təhəmin edəmsiniz? Ədalət Şükürov, şərəf verdin dostum proqramına gəldin. İnan ki, səni, mənim dostlarım çox sevirlər səni. Hər kəs istəyirdi ki, sən bugün bizim proqramımıza qonaq gələsən. Səidə, sənə qarşı simpatiyamı bilirsən. 13 qat dünya çempionu, Azərbaycanın fəxri, Eduard Məmmədov. Elçin, Azər, təşəkkür edirəm dostlar. Rəhim rəhimli ilə tap dostuma baxdınız. Gecəniz xeyrə qalsın. Hələ, Rio, Fəqə, Yoso, Yaman, Dolino.